Salam. Bu gün divanın non finite forms of the verb. Fərin təsirsiz formalarına baxacağıq. Təsvirləməyin formalarına baxacağıq pərdəm. Bir saniyə. Hə, yaxşı. Birdən başlayıram. About sözündə, sözündən sonra gerunds-lər, yəni ingilcə fel, a variantı. İciyə baxırsınız. Buy sözünüdür. ING-li ferdic variantı. Üçdə vontdan sonra tolu məsələr işlənir. Yəni A-nı, B-ni çıxıram. İkinci tərəfdə of sözünüdür. ING-li fer yazmalıyam. Yəni D variantı. Dördə baxırıq. ab sözünüdür. ING-li fer B variantı. Beşdə for sözünüdür. ING-li fer olacaq E variantı. Altıda icbar növdə had peçi formasında feilənişlər, yəni repaired. I had my fridge repaired last week. Mən keçən həftə soyuducumu təmir etdirdim. Sonra 7-ci sualımıza baxırıq. Had peçi formasında feilənişlər, yəni A variantı remove. Daha sonra növbəti sual after sözlüyüdür, aincili feilənişlər, yəni B variantı. Before sözlüyüdür, aincili feilənişlər, yəni C variantı ə onda get e, yenə yəni, icban özüzəldən fellərdəndir. P2 formasında feillərin işləncə P variantı. 11-ə baxırıq. Have P2 formasında feillərin steal, stole, stolen, yəni P2 formasında olan C variantıdır. 12-də while participle 1-nə işlənir. Yəni aygırifəilə E variantı olur. To ilə aygırifəilə də olmaz. 13-də when də participle 1-nə işlənir. Yəni aygırifəil Sonra 14-ə baxırıq. Get paid ilə işlər dedik, fix, yəni A variantı. 15-də baxırıq. Sometimes to telling yanaşı işlənmir. To sözlünü kimi çıxış etdikdə yanaşı işlənə bilər. Burada müftədə vəzifəsində çıxış edir. Təbii ki, şey, telling sometimes telling the truth can be difficult. Bəzən həqiqət demək çətin ola bilər. 16-da of sözönü də, söz də ayrılıqli feil B variantı. 17-də to sözönüdür. Look forward to To orada sözlənüdü, məsdərin tərsibi deyil. Ona görə özündən sonra ingil felcəcəcək. Yenə A variantı. 18-də for sözlənüdü, ingil feləşlər də variantı. 19-da off var, ingil felcəcəcək sözün dücə. 20-də have page formasına feyləşlərini, yəni checked A variantı. Y variantı ona görə olmur ki, had checked zamana görə dəyişmiş format götürə bilmirik. E, 21-ə baxırıq. Get page ilə işlənir dedik. Yəni E variantı olacaq. 22-yə baxırıq. Have page ilə işlənir. Test ed B variantı. 23-ə baxırıq. Took olmaz, çünki bizə get page ya P1 ya, ya da ki zero lazımdır. P və B ilə C-nin də eyni cür düzələr. Yəni qısaca ya ingiliscə fel ya da ki participle formasında fel lazımdır. To learn master text olmaz. Qaldın B ilə C-nin arasında. İndi deyir ki has recovered sağalıb deyirəmsə taking indi zaman fel sifətdir. Bunu götürəmirəm. Yəni indi sağ indi aparılıbdır bu mənəcə. Amma sağalıb Yəni nəticə göz önəndədir. Ona görə götürəmirəm. Take olacaq. Xəstəxanaya aparılmış oğlan sağalıbdır. Participle to çetmişi bildirir axı. Birinci, yəni aparılıb indi də sağalıb nəticə olaraq. Sonra had peçi formasında felin işlənir. Take olacaq. Take took take olurdu. 25-ə baxırıq. Have peçi ilə işlənmişdir translated b variantı. 26-da at sözündür. Anglicif eliyə variantı. Kes digərli əvəzliyini təbii ki, gerunt çalmalıdır. Yəni angli feil D variantı. 28-ə baxırıq. To feel, feel, has felt bunlar çıxır. Qaldıq B ilə C-nin arasında. Stud keçmiş zamanda. Çetmiş zaman veribsə keçmiş zaman fel sifəti işlətməsi. Yəni C variantı. Filled the cup filled with milk stood on the table. Dərcə südlə doldurulmuş fincan stolun üstündə idi. Stolun üstündə durmuşdu belə deyək. 29-da Off sözündə anclı felcəcə cooking, 30-da for sözündə anclı felcəcə C variantı, 31-də buy sözündə anclı fel, yəni B variantı. Davam eləyək. 30-ci də have peçin ilə işlənəndir, yəni clean A variantı. 33-də get page ilə işlənir. C variantı finished. 34-də have page ilə işlənir. B variantı checked. 35-də afterdən sonra participle 1 after həm də sözün kimi çıxış edir. Gerund-dan da də işlənə bilər. Yəni meeting. Anglicli fel cəldcə. 36-ya baxırıq. Before sözönüdür. Anglicli fel gələcək. E variantı. 37-də after sözönüdür. Anglicli fel oçaq. B variantı is getting zamana gələ dəyişib götürməmirik. 38-ci də viza sözönüdür. Təbii ki, təbii ki aincli fel ocaq. To ilə ainc ikisə ilə də olmurdu. 39-da ə, mind my. My nədir? Sifət əvəzliyiydi. Təbii ki, gerundon işləri, yəni coming C variantı. Davam eləyək. 40-cı sualda had var. Paige ilə işlənir. Take took taken olurdu. C variantı. 41-ə baxırıq. Have Paige ilə işlənirdi. Yəni mend idi C variantı. 42-də got Paige ilə işlənirdi. Wasdı olacaq D variantı. 43-də after sözündə anjeli fel ilə işlənir. Resting Before sözündə ancılı felin işləri going uh, sonra got page ilə işlənirdi onsuz da A variantı icbar düzəldir get yenə peçinin işlər B variantı 47-də uh, nə isə to get get uh, sonra has got bunları çıxırıq zaman formaları qaldıq digərlə ikisinin arasında nədir will win the election uh, Burda gəldicisəm ona istinad etdiyi üçün təbiəti biz keçmiş zaman fel sifəti götürməyəcəyik, indiki zaman. The candidate getting the most awards uh, uh, will win the election. Deyirəm ki, ən çox səs uh, alan uh, nümayəndə namizəd, belə deyim, nə edəcək? Seçmələri qazanacaq. 48-də nə işlədə bilərəm? To fly, flow, flies bunlar çıxırıq flown bir də flying qaldı was daring deyirəm ə, amma bu ə, davam edəciz amma deyir elə ə, inki zaman fəlsəfətini işlənməsi düz olar. He was staring at a birds flying in the sky. O cöydə səmada uçan quşlara baxırdı. Uçmuş quşlara necə deyim? Uçmuş deyirəmsə uçub bitibdi da yoxdur onda səmada. Nəyə baxacaq ordu? 49-a baxıram a her İyəli əvəzli idi. C rounddan işlər, C variantı, B variantı sinking, yəni. Uh, interesting books to read, bir də reading. Ümümdə də vəsəsini çıxış edənlər. Deyirəm ki, maraqlı kitablar oxumaq məni rahatladır. 1 3 cavab olur D variantı. 51-ə baxıram. For sözündə öncəli fel olacaq breaking. On sözönlüdür, ingli feli olacaq. E variantı qoyğun. On sözönlüdür, ingli fel olmalıdır. Getting. Sonra off sözönlüdür, ingli fel olacaq. Onda c-ni, e-ni çıxıram, d-ni də çıxıram. İkinci tərəfdə də get peçi ilə işlərdi. ing verənmərəm. A variantı düzdür. 55-ə baxırıq. On loud noise. Uh, we run to wind of. Tamam, nə işlədə bilərəm had heard olmaz, here olmaz, was hearing olmaz. Onda qaldım B ilə D-nin, C-nin arasında. E, nə deyim? Eşitmiş desəm, zaten düz olmaz. Deyirəm ki, hearing a loud noise, we ran to the window. Deyirəm ki, e, biz e, ucdan bir səs eşidən kimi, eşidərək pəncərəyə doğru qaçdıq belə məna gəlmiş olar. Sonra çestik 56-ya, mm -hmm. over the fence. Uh, escape to jump jumping jumped jump jumps bunlar deyil. Dəir hasarın üzərindən hoppanaraq uh, nə etdim? Qoğru qaçdı. Jumping olacaq. Araq, ərəc mənası da verə bilər axı ona görə. Uh, to jump is um, hoppanmaq üçün deyil. O da düz olmur təbii ki. Jump da keçmiş bildirir. Sonra 57-də bay veribsə boşluqdan sonra təbii ki, p2 olacaq send. 58-də I saw a bird. So so-sinin keçmiş zaman formasında ing ya da tosuzla işləyir. ing-in götürəcək, tosuz da yox, to stand-in. To stand-nı çıxsam nə qar stand. Belə bir variant yoxdur. Yaxşı, 59-da for sözünündə ing-li fel being. Sonra From sözündə aynikli fel, A variantı. 61-də for sözündə aynikli fel olacaq. E variantı 62-də. Aynən uh, armchair, uh, nə deyəcəm? He was sitting in an armchair reading a magazine deyə bilərəm. Məsələn, to read ə, desəm, had read olmur 100%. -də. To reading zaten yanaş olmuş. Read olmur. Um, read red olurdu. Sadə düz olmur, mənə düz gəlmir. Deyirəm ki, ə jurnal oxuyaraq ə, deməli kresloda oturmuşdu, otururdu. Ona görə ə, zaman olaraq davam edis zaman tələb etirsin reading deyirik. 63-də of sözündə aynici fel verəcəm A variantı. 64-ə baxıram. Buy sözündə aynici fel olacaq D variantı. 65-də özündən sonra buy veribsə P2 formasında felcəyər B variantı. Sonra 66-da for sözündə Anglicif elcə variantı, 67-də of sözündə Anglicif elcəmənli e variantı, 68-də after sözündə Anglicif el d variantı, 69-da had peç ilə işlərdi sharp net d variantı, 70-də have peç ilə işlənirdi fixed, yəni a variantı. Təsvi ki zamanə görə dəyişib götürmürük. Sonra davam eləyə növbəti sualımız 71-də. A sözünü dəyinci fel olacaq B variantı. Avta sözünü dəyinci fel olacaq C variantı. Sonra a bike is good for uh, to ride a bike deyərəm. Mübtədar onu da çıxış edən azında bir də riding a bike is good for health and also very economic. Yəni velosiped sürmək sağlamlıq üçün yaxşıdır, həm də çox həmçinin çox ucuzdur. Yəni 2 3 cavab olur A variantı. 74-ə baxırıq. Yenə mübtədər olanda çıxışəcək bir şey lazım olduğu üçün məsdar tərkibi bir də gerund. Deyirəm writing ya da to write a novel must be really difficult. Deyir ki, bir roman oxumaq həqiqətən də çox çətin olmalıdır. Olduqca çətin olmalıdır. 1B, E variantı. Sonra 75-ə baxıram. Ə, to ing ilə də olmur, read olmur onsuz da have read, reads. Bunlar zamana görə dəyişib reading olacaq. B düzdür. 76-dan bu ayınca olmur. Bunları çıxdıq zaman formalardı. He stood, Bill began to give a speech. Tamam, nə deyəcəm? Uh, clearing. Yerimçi boğazını təmizləyərək baş, nitqinə başladı, belə deyək. Ona görə cavab olur D variantı. Sonra keçirik 77-yəm. The flowers is forbidden here. Uh, you can only take pictures of them. Tamam. Nə ne işlədə bilərəm? Tool-ing olmaz, pick olmaz, pick olmaz. Bunlar artıq de da picked və də picking. Deyirəm ki, gülləri dərmək qadağandır burada. Zaten nədir? Mübtədər onu da çıxış edir. Picking verəcəm gerund olmalıdır. Page-i formasında fel mübtəda olamıram. We were surprised at Sarah's. Yiyəlik halda təbii ki, aincili fel olmalıdır. Being. Sonra sözdəndən sonra aincili fel gəlir. Uh, had page-i formasında fel ilə işlənir, short-la C variantı, 81-də had page-i ilə işlənir, D variantı, 82-də off sözündür, ing ilə işlənir, yəni telling C variantı, 83-də buy sözönüdür, ing ilə fel ilə işlənir, E variantı. Is watching olmaz, zamana görə dəyişir, çünki for sözündür, ing ilə fel olar, coming. E, 85-də buy sözönüdür, ing ilə fel olmalıdır, D variantı. Bir saniyə, davam edəyəm. 86-da him tend to his uh, home address yesterday. Tamam. Yesterday deyirəmsə, yəni keçmiş gərmən zamanı lazımdır mənim. Had olurudu. Had, had keçmiş bitmişdi. Has, had in ki bitmiş, az in ki gərməz zamanı biltəcəcəkdi. 87-yə baxıram. Uh, by verb. Postuqdan uh, sonra by veribsə p2 lazımdır given. 88-də wildan sonra participle 1, yəni ayincili felcər playing də 89-da before sözlündə aincəli fel olacaq. E variantı 90-da loaded until pa. Özündən sonra page formasında fel tələb edən lazımdır bizə. Has had deyə bilərəm. Had deyə bilərəm. Have demərəm heçün üçüncü şəxsün təkcədir. Get deyənmərəm, gets ola bilərdi, çünki heçün üçüncü şəxsün təkcə olduğuna görə. Bir də will get deyə bilərəm. Yəni 1 4 5 cavab or B variantı. 91-ə baxırıq. Repaired page-i formasında felin işlənmişi şey lazımdır. Had deyə bilərəm, got deyə bilərəm, he ilə a ilə don't işlənə bilər. A 1 saniyə onda mənəyə baxacam. Nə deyir? Deyir ki, mən telefonumu təmir etdirdim. After I got it have o onun sındırandan sonra salandan sonra onu təmir etdirdim. 2, 4 ocaq təbii ki. 1-ci desəm deyincə təmir etdirməmişəm. Niyə? Qırmızı baxım. 92-də. Got page ilə işlənir, yəni swept. Sweeps, swept olur da A variantı. Sonra 93-ə baxırıq. Information in the leaflet. Nə deyirlər? To write. Zətn işlənmir, read. Sonra written. Hardasa yazılmış bir informasiyanı oxuyub da düzdür, həm də read keçmisəm andaq, düzdür? Written olacaq. Yazılmış informasiya, yazılan informasiya məsələsi vardı. Eyni anda yazılmıb da yazılıb sadəcə ordadır, yazılmış informasiya. Məncə bura cavab verir. 94-cü sualımızda dogs are not always dangerous. Barking dogs, yəni hürən itlər, hürən, itlər. hürən it deyirəm, görürsüz hürmiş itlər yox. Hürən itlər Həmişə təhlükəli olmurlar. 95-də drive soruşur nədir? The car was not injured. The man driving the car was not ə, maşın sürən kişi yaralanmamışdı. Maşın sürmüş kişi desəm zətn düz olmaz. Sürən kişi məncə. C variantı daha olar. 96-da made nə iş edə bilərəm? Burda izmet məfsuldusa məfsudan sonra tulu məsdir gəlir. Də E variantı. Sonra she has been heard. Um, <coughs> has been heard məfsuldadır. Məfsudan sonra tulu məsdir gəlir. B variantı. To made demirəm, made çünki tulu məsdir forması deyil, çatmış zaman formasıdır. 98-də will be able uh, to ilə işlənir. Təbii ki cavab E. 99-da needs to Have painted insanlar paint peçi deyil, a səhvdir. Have peçi ilə işlənir. Tamam, b düzdür. Had peçi ilə işlənir, amma paint had painted her car düz olmur. İcbar növləzində. Have painted yenə yanaşı. Had to ilə had işləmir onsuz da. To məsdar forması hər də axar. He needs to have a car ə, her car painted. O, onun maşınını təmir elətdirməli, elətdirməyə ehtiyacı var. Onun onun maşınını Elə. Sonra had peçinə işlənir, bu qalsın. Get. Şi ilə get yox, gets ola bilərdi. Şi ilə have işlənmir. E, Stol yox, stolun olur. Y də səhvdir. Qaldım onda A bir də C-nin arasında. Last week ver keçmiş gəlmirən zaman deyirsə, has verəmərəm, had verirəm. Cavab olur A variantı. videomuz bu qədər idi. Əgər bəyəndisə like etməyi, kanala abunə olmağı, şərhlərlə bəməsini öz fikirlərinizi bildirməyi unutmayın.